Qədim və orta əsrlərdə yaşayış məskənləri salınarkən insanların suya olan tələbatının ödənilməsi zərurətini nəzərə alaraq əsasən çay sahilləri seçilirdi. Ona görə də hər hansı bir yaşayış məskəninin sakinləri yaxud da ətraf ərazilərdə məskunlaşan əhali bir yerdən digər yerə gedərkən həmin çaylar onların rahat hərəkətinə mane olurdu. Bu səbəbdən də insanların, həmçinin bu ərazilərdə hərəkət edən karvanların işini asanlaşdırmaq məqsədi ilə bir sıra tədbirlər həyata keçirilirdi. Maneələri aradan qaldırmaq üçün iri çaylar üzərində körpülər salınmağa başlanıb. Orta əsrlər zamanı geniş miqyas alan bu iş hətta dövlət siyasəti səviyyəsinə qədər yüksəlib. Beləliklə digər ölkələrdə olduğu kimi Azərbaycanda, o cümlədən onun qədim mədəniyyət mərkəzlərindən olan qədim diyarımızda da tələbata uyğun olaraq kiçik və böyük ölçülü körpülər inşa edilməyə başlanıb. Bölgə əhalisinə və ərazidən keçən ticarət karvanlarına xidmət etmək məqsədi ilə orta əsrlər zamanı salınan həmin körpülərdən zamanəmizə dək nisbətən salamat gəlib çatanlar və dağılan vəziyyət olanlar da var. Belə körpülərdən biri də Muxtar Respublikanın böyük çaylarından olan Əlincə çay üzərində orta əsrlər zamanı Culfa rayonunun Qazancı kəndinin cənub tərəfində inşa edilən bir aşırımlı körpüdür. Yerli əhali arasında Qozbel körpü adı ilə tanınan bu körpü zamanəmizə dək gəlib çatıb. Körpü az yonulan çapma daşlardan inşa olunub. Tağların haşiyəsi və arxivoltu təmiz yonulan qum daşı ilə işlənib. Buna görə də tağın kənarı körpü divarının yonulmamış səthindən fərqlənərək onun konstruksiyasını nəzərə çatdırır. Körpü Azərbaycanın Qozbel körpüləri tipinə aiddir. Körpünün dayaqları çayın sahillərində təbii özüllər, iri qayalar üzərində oturulub. Çay yataqlarındakı qayalar davamlı təbii özüllər olduğundan körpülər inşa edilərkən onların konstruktiv sistemi bu möhkəm dayaqlar arasında qurulan tağbənd aşırımlardan yaradılırdı. Qaya özüllər həm də körpünü olduğu yerə, təbii landşafta birbaşa bağlayırdı. Bu zaman körpünün orta üfüqü hissəsi bir qayda olaraq pandus şəklində sahilə inirdi. Bu forma azaşırımlı körpülərə qozbel biçimi verirdi. Belə biçim təbiətə bağlılıq, tikinti materiallarına qənaət baxımından əlverişli olmaqla körpünü aramsız sellərə qarşı da daha dayanıqlı edirdi. Xalqımızın keçmiş körpü salma gələnəklərini və təcrübəsini parlaq surətdə əks etdirən Qazanc körpüsü də bu tələblərə uyğun inşa edildiyindən elmi ədəbiyyatda və xalq arasında qozbel körpü kimi dəyərləndirilir. Körpü Qazanc kəndindən keçən qərbə və şərqə hərəkət edən Ordubad ərazisində böyük ipək yolunun əsas marşrutlarına birləşən ticarət karvanlarına və əhaliyə xidmət edib. Şərq memarlıq üslubunda inşa edilən və Azərbaycan ərazisində zamanəmizə dək gəlib çatan bir aşımlı körpülərin möhtəşəm nümunələrindən olan bu abidənin üzərində epiqrafik sənət kitabə olmadığı üçün onun inşa tarixi haqqında dəqiq elmi fikir söyləmək mümkün deyil. Ancaq tikinti texnikasına və memarlıq konstruktiv quruluşuna əsasən körpünün 17-ci əsrin əvvəllərinə Səfəvi hökmdarı 1. Şah Abbasın dövrünə aid etmək olar.